إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا. اللهم لا سهل إلا ما جعلته سهلا، وأنت تجعل الحزن إذا شئت سهلا. اللهم علمنا ما ينفعنا، وانفعنا بما علمتنا، وزدنا علما. أما بعد، Allahın izni ilə bugündən etibarən çox faydalı, çox gözəl və eyni zamanda da qısa olan bir kitabın şərhini oxumağa başlayırıq və bu kitab Şeyx Muhammed İbn Abdülvahabın Təfsir Kəlimət-i Təvhid, Tövhid kəlməsinin təfsiri kitabıdır və onu şərh eləyən də hörmətli şeyximiz Salih Əl-Fəvzan, Allah onu qorusun və bu kitabçaya daha doğrusu, yəni rast gəldiyim ən gözəl şərh də məhz Şeyx Salih Əl-Fəvzana məxsusdur. Və bu dərslər də inşallah bu kitab bir neçə dərsə oxuyub qurtarmağa çalışacaq və bu gün də İlk səhifədən başlayaraq oxuyuruq. Bismillahirrahmanirrahim. Su'ilə Şeyx Muhammed ibn Abdülvahab rahimahullahu tealə an ma'nə la ilahə illallah. Şeyx Muhammed ibn Abdülvahab, Allah ona rəhmət eləsin, la ilahə illallahın mənası barədə soruşuldu. Fəəcəbə bi qavlihi və bu sözü ilə cavab verdi. İ'ləm rahiməkəllah. اعلم رحمك الله تعالى أن هذه الكلمة هي الفارقة بين الكفر والإسلام. Bil ki, Allah Ta'ala sənə rəhm etsin, bu kəlmə küfürlə İslamı fərqləndirən kəlmədir. Və sonra Şeyx Salih Fəvzan şərh eləyərək buyurur ki, Bismillahirrahmanirrahim, Elhamdülillah, vəssalatu vəssalamu alə Rasulillah, وعلى آله وأصحابه وبعد كلمة لا إله إلا الله كلمة عظيمة خفيفة على اللسان وهي عظيمة في الميزان. Deyir ki, لا إله إلا الله kəlməsi əzəmətli, dildə yüngül və mizanda, tərəzidə ağır bir kəlmədir. لأنها في الحقيقة هي مضمون الإسلام. Çünki həqiqətdə İslamın məzmunudur. Bu kəlmə həqiqətdə İslamın məzmunudur. Yəni İslamın mənasıdır, İslamın özüdür. ولكن هذه الكلمة ليست مجرد لفظ بل لها معنى ولها مقتضى. Deyir, lakin bu kəlmə yalnız ləfz deyil, yalnız söz deyil. Onun mənası var və onun tələb etdiyi, vacib etdiyi şeylər var. Və ləhə arkanun və ləhə şurutun labuddə min mərifətə. Və onun bilinməsi labud olan ərkanları və şərtləri var. Və ləu kənəl qasdu mücərrədət tələffuz bihə, sara kullu mən yəquluha muslimən. Deyir ki, yoxsa ki, bu kəlmədə məqsəd yalnız onu tələffüz etmək olsaydı, onda onu deyən hər kəs müsəlman olardı. Liənnəhu səhlun ən yəqulə lə ilə illallah və yusiru muslimən və ləu ləm yəməl şeyə. Deyir, çünki asandır. Desin ki, la ilahe illallah yalnız tələffüz eləsin və heç nə etməsə də müsəlman olsun. Fəhədihi kəlimətun azimə və ləkin ləhə mə'nə və ləhə muqtada və ləhə arkan və ləhə şurut
Əbuddə min təhqiqihə. Deyir, bu əzəmətli kəlmədir, lakin onun mənası tələb etdiyi şeylər, ərkanları və şərtləri var ki, bunları həyata keçirtmək labuddur. Və lihədə fə innəhə lə tənfə'u illə məə vücudi hədihil mədkurat. Ona görə də bu kəlmə fayda verməz o vaxta qədər ki, yuxarıda zikr olunanlar mövcud olsun. Yəni, yuxarıda deyilənlər olmadıqda bu kəlmə fayda verməz. Və hədihil kəlimətü ləhə əsmə və bu kəlmənin adları var. Minhə ənnəhə kəlimətül ixlas. Onlardan biri odur ki, o, ixlas kəlməsidir. Liənnəhə tənfiş şirkə billəhi əzzə və cəl və tüsbitul ibadətə lilləhi əzzə və cəl. Niyə görə ixlas kəlməsi adlanır? Çünki o, Allaha şirki, şərik qoşmağı inkar edir və ibadəti yalnız Allah üçün nəyir? İspat edir. Lizəlikə summiyyət kəlimətəl ixlas, ey ixlasat təvhidi və ixlasal ibadəti və təcənnubə şirki billəhi əzzə və cəl. Deyir, ona görə bu kəlmə ixlas kəlməsi adlandırılıb. Yəni, tövhidin ixlası, ibadətin ixlası və Allaha şərik qoşmaqdan uzaq durmaq. Və tüsəmmə kəlimətə təqva və həmçinin bu ikinci adını gətirir şeyx. İkinci adı bu kəlmənin nədir? İxlas kəlməsidir. Daha doğrusu, təqva kəlməsidir. Birinci ixlas kəlməsi idi, ikinci də təqva kəlməsidir. Kəmə qalə tə'alə İz cəaləl-ləzînə kəfəru fi qulubihimul həmiyyətə həmiyyətəl cəhiliyyə Fəənzəl Allahu səkinətəhu alə rasulihi və aləl mümininə və əlzəməhum kəlimətə təqva və kənu əhəqqə bihə və əhləhə və kənə Allahu bi kulli şeyin əlimə. Necə ki, Allah Taala buyurur, kafirlər qəlblərində təkəbbürlük etdikləri zaman Allah öz elçisinin və möminlərin üzərinə rahatlıq, huzur endirdi və onları təqva kəlməsinə sarılmağı əmr etdi. Yəni, Allah Taala onlara rahatlıq endirdi, huzur endirdi və onlara əmr etdi ki, təqva kəlməsinə sarılsınlar, mülazim olsunlar. Onlar bu kəlməyə daha layiq, daha haqlı və onun əhli idilər. Yəni, bu kəlmənin əhli idilər. Allah isə hər şeyi biləndir. Əl-Fəth surəsi 26-cı ayə. Və kəlimətü təqva hiyə lə iləhə illəllah. Və bu ayədə keçən təqva kəlməsi lə iləhə illəllahdır. Allahdan başqa haqq məbud yoxdur. Yəni, Allahdan başqa ibadətə haqqı olan, ibadətə layiq olan heç bir məbud, ibadət olunan, yəni ilah yoxdur. Liənnəhə təqi mən qaləhə muxrisan lilləhi əzzə və cəl. Təqi himinən nar. Nə üçün bu kəlmə təqva kəlməsi adlanır və təqva bilirsiniz ki, nədənsə qorunmaqdır ərəb dilində sözün əslinin mənası, nədənsə qorunmaqdır. Və niyə görə təqva kəlməsi adlanır? Çünki onu ixlasla deyən kəsi qoruyur. Onu oddan, yəni cəhənnəmdən qoruyur. وَلِأَنَّهَا تَقْتَضِ أَعْمَالَ الْبِرِ Və ona görə ki, o, yaxşı əməlləri tələb edir. لِأَنَّ التَّقْوَى هِيَ أَعْمَالُ الْبِرِّ وَالطَّاعَاتِ Çünki təqva yaxşı əməllər və itayətlərdir. Yəni, təqva sözü, qardaşlar, burada qısa şərhə ehtiyac var.
Yəni, niyə görə bu kəlmə təqva kəlməsi adlanır? Təqvanın ərəb dilində, lüğətdə mənası qoruyandır. Yəni, bir şeydən qorunmaq. Və bu niyə görə təqva kəlməsi adlanır? Çünki o insanı, onu deyəni, ixlaslı şəkildə onu deyəni nəyir? Oddan qoruyur. Və təqva həmçinin nədir? İstilahda, yəni daha doğrusu şəri mənası təqvanın, biz deyəndə ki, Allahdan təqva, Allahın təqvası nəyi nəzərdə tuturuq? Necə ki, bəzi təriflərdə gəlir, yəni Allahın əmrlərini yerinə yetirərək və onun qadağanlarından çəkinərək onun əzabından qorunmaq. Yəni, təqva şəriətdə əmrləri yerinə yetirmək, qadağalardan çəkindirməkdir. Yəni, yaxşı əməllər işləyib günahlardan çəkinmək. Bunun təqvanın mənasıdır. Və ona görə də deyir ki, başqa səbəbdə nədir? La ilahə illallahın təqva kəlməsi adlandırılmasının ikinci səbəbi də odur ki, çünki o yaxşı əməlləri nəyir? Tələb eləyir. Yəni, əməlsiz onun mənası qalmır. Onu deyirsənsə, mütləq nə eləməlsən? Yaxşı əməllər eləməlsən, itayət eləməlsən. Hədihi kəlimə təqtadı kullə əməlil birri və taə, fəhiyyə kəlimətü təqva. Və bu kəlmə bütün yaxşı əməlləri və itayəti tələb eləyir, vacib edir və o təqva kəlməsidir. Yəni, buraycan şeyx iki dənə adını gətirdi. Yəni, lə iləhə illallahın tövhid kəlməsinin iki başqa adını gətirdi. Bunlardan birincisi ixlas kəlməsi, ikincisi də nədir? Təqva kəlməsi. Sonra davam edir. Və eydan hiyəl ürvətül vüthqa. Həmçinin o möhkəm ip. Əl-ürvətül vüthqa möhkəm ipdir. Kəmə qalə tealə, fəmə yəqfur bittağuti və yu'min billəhi fəqəd istəmsəkə bil-ürvətül vüthqin fisamə ləhə. Və Allahü səmiyun əlim. Allah Teala buyurur ki, kim tağuta küfr edərək Allaha iman gətiribsə, möhkəm qırılmaz ipdən yapışmışdır. Allah eşidəndir, biləndir. Əl-Bəqərə surəsi 256-cı ayə. Yəqfuru bittağuti və yu'minu billahi. Hədə huvə mə'nə lə iləhə illallah. Ayədə keçən tağuta küfr edərsə və Allaha iman edərsə, deyir ki, lə iləhə illallahın mənası məhz budur. Tağuta küfr etmək, Allaha iman etmək. Ənəhu yəqfuru bittağuti Hədə huvə mə'nə lə iləhə. Deyir ki, tağuta küfr etmək lə iləhə ifadəsinin mənasıdır. Və yu'minu billəhi hədə huvə mə'nə illəllah. Və Allaha iman edərsə, bunun da mənası nədir? Bu da nədir? İllallahın mənasıdır. Aydındır, qardaşlar. Yəni, ayədə gəlir ki, fəmən yəqfur bittağuti və yu'min billəh. Və şeyx də burada bəyan edir ki, yəqfur bittağut, bu nədir? Lə iləhədir. Və yu'min billəh, bu da nədir? İlləllahdır. Fəmənə yəqfur bittağuti və yu'min billəh, huvə muqtada lə iləhə illəllah. Və bu da nədir? Lə iləhə illəllahın tələb etdiyidir. Tağuta küfr eləmək və Allaha iman etmək. Və lidəlikə summiyyətil ürvətəl vüthqa. Buna görə də bu kəlmə nə adlandırılıb? Əl-ürvətül vüthqa. Yəni, möhkəm ip. Aydındır. Yəni, ayədə
Keçir ki, kim tağuta küfr edərsə və Allaha iman edərsə, möhkəm, qırılmaz ipdən yapışır. Və bu, bunun da mənası lə ilə həli Allah olduğuna görə, alimlər buradan fayda çıxardırlar, lə ilə həli Allah kəlməsinə daha bir ad verirlər, o da nədir? Möhkəm ip. Əl-ürvətül vüsqə. Və eydən, Hiye kəmə qalə şeyx, əl-fəriqatu beynəl küfr və l-İsləm. Həmçin başqa da adı da bunun nədir? Şeyx Muhammed ibn Abdülvahabın mətnindən bunu çıxardırıq ki, onun verdiyi ad və başqa alimlər də bunu deyir. O, küfr və İslam arasında fərqləndiricidir. Fəmən qaləhə alimən bi mənəhə, amilən bi muqtadahə, sara muslimən, وَمَنْ أَبَى أَنْ يَقُولَهَا أَوْ قَالَهَا وَلَكِنْ لَمْ يَعْلَمْ مَعْنَاهَا أَوْ قَالَهَا وَلَمْ يَعْمَلْ بِمُقْتَضَاهَا لَمْ يَكُنْ مُسْلِمًا حَتَّى يَعْرِفَ مَعْنَاهَا وَيَعْمَلَ بِمُقْتَضَاهَا ظَاهِرًا وَبَاطِنًا Və bu ismi də indi, bu adı da açıqlayaraq deyir ki, kim bu kəlməni, lə iləhə illallahı, mənasını bilərək, onun vacib etdiyi, tələb etdiyi şeyi əməl edərək deyərsə, onda müsəlman olar. Lakin kim onu deməkdən imtina eləyərsə, üz döndərərsə və ya mənasını bilmədən deyərsə və ya deyərsə, lakin onun tələb etdiyinə əməl etməzsə, müsəlman olmaz. O vaxta qədər ki, mənasını bilsin və zahirdə də, batində də onun tələb etdiyi şeyi yerinə yetirsin, əməl etsin. Hədihi əsmə'u lilə iləhə illallah. Və sonra şeyx deyir ki, bu, lə iləhə Allahın adlarıdır. Kəlimətül ixlası, kəlimətül təqva, əl-ürvətül vüsqa, Əl-kəlimətul fasilatu beynəl küfr və l-İsləm. İxlas kəlməsi, təqva kəlməsi, Əl-ürvətul vüsqa, yəni möhkəm ip və küfrlə İslamı fərqləndirən kəlmə. Ləənnə kəsirən minən nəsi lə yəhtəmmunə bi muqtada hədil kəlmə. Çünki insanlardan çoxu, bir çox insan, bu kəlmənin müqtədası, yəni vacib etdiyi, tələb etdiyi şeyə fikir vermirlər. Mə'ənəhum yüktirunə minən nutqi bihə və zikrilləhi bihə kəssufiyyə. Halbuki onlar onu deməyi çox deyirlər. Onu dildə çox deyirlər bu kəlməni. Və Allahı onunla zikr edirlər. Məsələn, sufilər. Fələhum əvradun sabahiyyətu və məsəiyyətun fīhə lə iləhə illəllah ələfəl mərrat. Sufilərin səhər və axşam, yəni payları var ki, özlərinə qoyduqları paylar var ki, yəni səhər və axşam zikirləri kimi minlərlə dəfə lə iləhə illəllah deyirlər. وَلَكِنَّهُمْ يَدْعُونَ غَيْرَ اللّٰهِ فَهِيَ لَا تُفِدُهُمْ شَيْئًا Lakin onlar Allahdan başqalarına dua eləyirlər və bu kəlmə bu halda onlara fayda vermir. لَأَنَّهُمْ لَمْ يَعْمَلُوا بِمُقْتَضَاهَا Çünki bu kəlmənin tələb etdiyi şeyə əməl etməyiblər. Yəni, tağuta küfr etməyiblər, Allahdan başqa ilahları inkar etməyiblər. فَهُمْ يَقُولُونَهَا وَيَقْرَؤُونَهَا فِي أَوْرَادِهِمْ وَيُكَرِّرُونَهَا وَلَكِنْ يَدْعُونَ الْمَوْتَى وَيَسْتَغِيثُونَ بِالْمَقْبُورِينَ وَيُطِيعُونَ مَشَايِخَ الطُّرُقِ الَّذِينَ يُشَرِّعُونَ لَهُمْ عِبَادَاتٍ لَمْ يُشَرِّعْهَا اللَّهُ وَلَا رَسُولُهُ Deyir ki, onlar bu kəlməni deyirlər və öz
o zikir paylarında onu oxuyurlar və təkrar-təkrar deyirlər. Lakin bununla bərabər ölüləri çağırırlar. Qəbirlərdə olanlardan kömək istəyirlər və öz təriqətlərinin şeyxlərinə itayət edirlər, hansı ki onlara Allahın və Rəsulunun sallallahu aleyhi və səlləm şəriət etmədiyi, əmr etmədiyi ibadətləri onlar üçün şəriət edirlər. Fələ yətələqqəvnə təşri'ə ənir rəsuli sallallahu aleyhi və səlləm və innəmə yətələqqəvnəhu ən məşəyixihim. Deyir ki, onlar şəriəti Peyğəmbərimizdən sallallahu aleyhi və səlləm götürmürlər, öz şeyxlərindən götürürlər. Fəhəulə yüktirunə nutqə bilə iləhə illəllah bilə iləhə illəllah sabahən və məsəən və lə yuğni ənhum nutquhum bihə şeyə və lə yufiduhum şeyə. Və deyir ki, onlar lə iləhə illəllahı tələffüz etməyi çox edirlər. Yəni, tez-tez, çox-çox lə iləhə illəllah deyirlər. Səhər də, axşam da. Lakin bu onlara nə edir? Fayda vermir. Bunu tələffüz etmək onlara heç bir fayda vermir. ومن الصوفية من لا ينطق بها كاملة وهؤلاء بزعمهم أنهم صاروا خواص الخواص. Deyir ki, və sufilərdən də elələri var ki, bu sözü, bu kəlməni tam olaraq demirlər. Və onlar iddia edirlər ki, onlar artıq insanların ən xüsusiləri olublar. لا يقولون لا إله إلا الله bəl yəqulunə Allah, Allah. Deyir, onlar lə iləhə illallah demirlər. Sadəcə Allah, Allah deyirlər. Hədə zikruhum, bu onların zikridir. Yuraddidunə Allah, Allah, Allah. Onlar Allah deyə təkrar-təkrar deyirlər. Mə ənəhu lə buddə ən təətiyə bi cümlətin müfidə. Halbuki nədir? Sən zikirdə, yəni faydalı, yəni məna verən bir cümlə deməlisən. Yəni Allah nə? Allahu Əkbar, Allah ən böyüdür. Subhanallah, Allah pakdır, nöqsansızdır. Elhamdülillah, həmd Allaha məxsusdur. Yoxsa ki sadəcə Allah, Allah, yəni bu nə deməkdir? Burada axı bir məna yoxdur. Tam mənası olan bir cümlə yoxdur. Amma Allah Allah fehuva ismun mujarradun fehuva la yufidu şey'a. Və şeyx deyir ki, ancaq Allah Allah demək sadəcə mücərrəd bir isimdir. Yəni heç nə ifadə eləmir. Yəni zikr olaraq. Və ba'duhum la yaqulu lafzal jalala. Bəziləri isə heç Allah sözünü də demir. Bəli yaqulu hu hu hu. Sadəcə deyir ki, o, o, o. Damiru qaib və bu, ərəb dilində huva, yəni hu dedikləri huva, nədir? Qeybdə olan, yəni burada olmayan, yəni üçüncü şəxsin nə idi? Əvəzliyidir. Üçüncü şəxsi bildirən bizdə də odur, da, mənası odur. Yəni üçüncü şəxs əvəzliyi. Və hədə lə yufidu şeyən və bu, heç bir şey ifadə eləmir. لأنه تلاعب بهذه الكلمة. Çünki bu kəlmə ilə oynamaqdır. فيجب التنبه لهذه الأمور. Şeyx deyir ki, bu şeylərə fikir vermək vacibdir. لأن الشيطان لما علم أن هذه الكلمة هي كلمة الإسلام وكان عند الناس رغبة في النطق بها والذكر بها صرفهم عنها بهذه الحيل. Deyir, çünki şeytan o zaman ki bildi bu, yəni bu kəlmə İslam kəlməsidir və insanlarda onu deməyə və onunla zikr etməyə rəğbət var, onları bu hilələr ilə nəyinədir? Ondan yayındırdı. Və ətə ləhum bihədihil vəsvəs.
və bu vəsvəsələri onlara gətirdi. Və qalə ləhum, qulu Allah, Allah, əv qulu hu, hu. Deyir ki, və onlara dedi ki, sadəcə Allah, Allah və ya hu, hu deyin. Və bağduhum lə yətələffəzu illə billəhi və lə bihuva. Daha doğrusu, və bağduhum lə yətələffəzu lə billəh və lə bihuva. Bəzilər isə, sufilərin bəzilər isə, nə Allah deyirlər, nə də hu deyirlər. Və innəmə yəquluhə bi qalbihi fəqat. Neynirlər? Yalnız qəlbərində deyirlər. Yəni, dillərində demirlər. Kullu hədə tələ'ubun minəşşeytan fəyəcbud tənəbbuh lihədə. Şeyx deyir ki, bunlar hamısı nədir? Şeytanın oyunudur və buna fikir vermək vacibdir. Və minənəsi mən yuğfiluhu şeytanu ən qavli lə iləhə illəllah. Və insanlardan da elələri var ki, şeytan onu lə iləhə illəllahdan qafil qoyur. Fələ yəquluhə illə nadiran. Və bu insanlar bu kəlməni yalnız nadir hallarda deyir. Və lə yədkurullaha bihə illə qalilən. Və lə yükərriruhə məə ənnəhə səqilətun filmizən. Deyir və bu insanlar Allahı bu kəlmə ilə çox az zikir edərlər və onu təkrar etməzlər. Halbuki bu kəlmə mizanda, tərəzidə nədir? Ağırdır. Kəməcə əfi kitab-ı təvhid, necə ki kitab-ı təvhiddə Şeyx Muhammed İbn Abdülhabın gəlib ki, yəni orada hədis gəlir ki, Ənnəhə ləv vudiət fi kiffətin və vudiəti səməvatu və mən fiyhə qayrallahi vəl ardu və mən fiyhə fi kiffə ləmələt bihinnə lə iləhə illəllah. Deyir ki, halbuki, yəni kitab-ı tövhiddə gəldiyi kimi, əgər bu kəlmə tərəzinin bir gözünə qoyularsa və göylər və göylərdə olanlar, yəni Allahdan başqa göydə olanlar, həmçinin yer və yerdə olanlar o biri gözdə, o tərəzinin o biri gözündə olarlarsa, ləmələt bihinnə lə iləhə illəllah. Lə iləhə illəllah onlardan ağır gələr. Fəhiyə təsqulu bimən fissəməvati və mən fiyhə qayrallah vəl ardı və bimən fiyhə. Deyir ki, və o nədir? Səmalarda, göylərdə olanlara səmalardan və səmalarda olanlardan Allahdan başqa və həmçinin yerdən və yerdə olanlardan ağır gəlir. Fəhiyə kəlimətun azimə və o əzəmətli kəlmədir. Vələkin qallə mən yəntəbihu ləhə və yəstəhduruhə və yu'avvudu lisanəhu alə nutqi bihə və təkrarihə illə mən vəffəqəhullahu subhanəhu və tealə. Deyir, o əzəmətli kəlmədir, lakin çox az insan buna fikir verir və onu yadına salır və dilini onu deməyə və təkrar-təkrar deməyə öyrəşdirir. Yalnız o kəsdən başqa ki, Allah subhanahu wa ta'ala ona müvəffəqiyyət verir. Elhamdülillah və salatu və salamu alə Rasulillah. Əmmə bəd, birinci dərs barədə suallara, cavablara baxıram və iki şeyi qeyd eləmək lazım bildim. Bunları deyirəm ki, yəni dərs düzgün anlaşılsın. Heç bir yəni səhv anlaşma olmasın. Onlardan birincisi odur ki, biz deyəndə ki, lə iləhə illallah kəlməsi İslamla küfrü ayırır və lə iləhə illallahın mənasını bilmədən demək insana heç bir fayda vermir. O demək deyil ki, kimsə lə iləhə illallah deyərsə, biz onun İslamında şəkk eləyirik. Xeyr, lə iləhə illallah demək, sadəcə lə iləhə illallah demək artıq bizim üçün, yəni zahirən görünən
insanın, onu deyən insanın müsəlman olmasıdır. Yəni insan la ilahe illallah deməklə İslam'a daxil olur. Artıq müsəlman sayılır. Artıq o onun mənasını bilirsə, bilirmi, yoxsa bilmir, bilməyərək deyir. Bəlkə də düz bilmir və bəlkə də qəlbində bunu təsdiq eləmir və s. Onu artıq biz bilə bilməliyik, qəlbləri Allah Teala bilir. Lakin lə iləhə illah deyirsə zahirdə, biz onu müsəlman kimi qəbul edirik. Və necə ki, bir çox hədislər buna şahid deyilir. Onlardan biri də bilirsiniz ki, Peyğəmbər sallallahu aleyhi ve sellem sahabi o vaxt ki, döyüşdə bir nəfəri öldürəndə o lə iləhə illah deyir. Lakin onu öldürür və Peyğəmbər sallallahu aleyhi ve sellemə deyəndə Peyğəmbər sallallahu aleyhi ve sellem ona inkar eləyir. Və deyir ona ki, sən o lə iləhə illah ilə gəlsə qiyamət günü, yəni mənası budur ki, yəni necə olar, sən nə edərsən? Aydındır, ona görə də lə iləhə illah deyən müsəlman sayılır. Və həmçinin, əgər bir insan İslamdadırsa, müsəlmandırsa, lə iləhə illah deyirsə, ona gedib, yəni onu sorğu-sual eləmək ki, sən bir lə iləhə illahın mənasını de görüm və deməsə və ya düzgün deməsə, onu təkfir eləmək, bu da dinimizdən olmayan bir şeydir. Yəni, bu da icazəli deyil. Yəni, ona görə bu şeylərə diqqətlə fikir verin. Yəni, mən istəmirəm ki, bunu keçsək, insanlar geçsin, başqalarını imtihan eləsin, bir dənə səhv tutan kimi lə iləhə illahın mənasında onu təkfir eləsin. Yox. Birincisi, bu əhlüsünlən adətindən, mənhəcindən deyil. İkincisi də ki, təkfir eləmək, müəyyən insanları təkfir eləmək bizdəyi deyil. Və lə iləhə illahın mənasını kim düz bilməsə onu təkfir eləmək olmaz. Çünki keçdiyimiz dərsdən də bilirsiniz ki, hətta müsəlmanlardan bir çoxu, bir çox firqələr lə iləhə illahın mənasını düzgün tam şəkildə bilmirlər. Lakin əhlüsünnə və cəmə onları təkfir eləməyib. Məhər əhlüsünnə və cəmə əşariləri təkfir eləyib. Əşarilər deyirlər ki, lə iləhə illallah, yəni, lə qadirə aləl ixtira illallah. Yəni, Allahdan başqa yaratmağa qadir olan yoxdur. Məhər buna görə biz əşariləri təkfir eləyib, yox. Və əhlüsünnədə heç kim onları təkfir eləməyib. Və həmçində bayaq dediyim kimi də, hətta insan mənasını bilməsə belə, o öyrədilir təkfirə. Tələsilmir, təkfir edilmir. Və təkfirin öz maniyələri və şərtləri var. Və inşallah gələn dərslərimizdə bu barədə də mütləq bir şey götürəcəyik. Bu birinci məsələ. Bu birinci məsələ. İkinci məsələ də nədir? İkinci məsələ də odur ki, biz sufilərdən danışanda, daha doğrusu Şeyx Salih Əl-Fovzan, Allah onu qorusun, danışanda və deyəndə ki, onların xüsusi zikirləri var və onlar yalnız Allah deməklə, bir neçə dəfə təkrarlamaqla, Allah, Allah, Allah deməklə zikr edirlər və şeyx orada bəyan edir ki, bu səhvdir, bu zikir sayılmır və səbəbini də deyir ki, səbəbi də odur ki, bu mücərrəd bir yəni isimdir, yalnız Allahın isminin ismidir və yəni tam cümlə deyil. Tam mənası olan cümlə deyil. Və burada bəzi qardaşların cavablarından mən başa düşürəm ki, sanki onlar bu sözü səhv anlayıblar. Yəni, baxın, şeyx demir ki, Allah ismi mənasızdır, yəni mənası yoxdur. Mücərrəd isimdir, mənasız. Xeyr, bunu demir və bu əhlüsünnənin ehtiqadına ziddir. Aydındır, bu bidət əhlinin, bəzi bidət əhlinin, mötəzillərin əqidəsidir ki, Allahın isimlərini qəbul edirlər, lakin mənasız. Yəni, onlara məna vermədən isimləri qəbul edirlər. Amma biz deyirik ki, yox, Allah Taalanın gözəl adlarından hər birinin mənası var. Və Allah bilirsiniz ki, bəzi alimlər deyirlər ki, Əl-İsmul-Əzamdır, yəni ən əzəmətli isimdir və Allah bütün mənaları
özündə əhatə edən, bütün mənaların ona qayıtdığı bir isimdir. Və əsli də əl-iləh sözündəndir. Bəzi alimlərin dediyi kimi, yəni ibadəti haqqı olan məbud, ibadət olunan. Aydındır. Yəni onu başa salmaq istəyirəm ki, Allah sözünün mənası təbii ki var və ən əzəmətli mənadır. Orada şeyxin demək istədiyi və bizim dərsdə götürdüyümüz odur ki, cümlə olaraq, zikr olaraq, yəni zikr təkcə Allahın ismini deməklə zikr hasil olmur. Zikr, yəni cümlə olmalıdır, tam cümlə olmalıdır, tam məna ifadə edən cümlə olmalıdır. Aydındır. Yəni təkcə Allah dedin, dayandın, bu cümlə sayılmır. Allah böyükdür, bu cümlə sayılır. Allah pak və hər bir eyibdən, naqislikdən münəzzəhdir, təmizdir, ucadır, bu zikir sayılır və s. Bu da ikinci məsələdir və Allahdan istəyirəm ki, Allah Taala bizim müvəffəq eləsin ki, hər bir məsələni düzgün olduğu kimi başa düşək. Vallahu əlam. Sallallahu və səlləm alə nəbiyyinə Muhammed.